Azərbaycan Silahlı Qüvvələrinin 103-cü il dönümü münasibətilə azad edilmiş ərazilərdə yerləşən bölmələrdə Gəncə Qarnizonu ideoloji və mədəniyyət mərkəzinin təşkilatçılığı ilə silsilə tədbirlər keçirilir. Müdafiə Nazirliyinə istinadla xəbər verir ki, növbəti tədbir səyyar təşviqat qrupunun üzvlərinin və şəxsi heyətin iştirakı ilə Kəlbəcər rayonu ərazisində təşkil olunub. Əvvəlcə bayram günü üçün böyük ölçüdə hazırlanmış Azərbaycan Respublikasının dövlət bayrağı Yaşasın Azərbaycan şüarı altında şəxsi heyət tərəfindən qaldırılıb. Tədbirdə Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında xalqımızın 44 günlük vətən müharibəsində qazandığı qələbədən, döyüşdə göstərilən şəxsi igidlik və qəhrəmanlıq nümunələrindən əskərlərlə geniş söhbət aparılıb. Ordumuzun əldə etdiyi zəfərin tarixi əhəmiyyətindən danışılıb. Bu ərazidə xidmət edən hərbi qulluqçuların doğmalarına çatdırmaq istədikləri, istək və arzuları video çəkiliş vasitəsilə qeydə alınıb. Görüşlər zamanı əskərə məktub layihəsi çərçivəsində vətəndaşlar tərəfindən yazılmış məktublar hərbi qulluqçulara çatdırılıb. Şəxsi heyətə vətən müharibəsi mövzusunda sənədli film nümayiş etdirilib.